Salam əleyküm Rusiya xanımlar və cənablar, hörmətli televiziya tamaşaçıları. Bayramınız mübarək. Allah bütün balaları saxlasın. Yəni ana qucağında başlayır da övladın tərbiyəsi, təlimi belə deyək. Uca Rəbbimiz isə övladı ümmilikdə bütün həyatın zinəti adlandırır. Uşaqlıq illərim gendə qalınca onların əlindən tuta biləydim. Yenə də südəmər körpə olub mən, güllü beşiyimdə yata biləydim. Hər kəsin evladları təhsilli olsun, gələcəyimiz parlaq olsun. Bu uşaqların müdafiəsi bizim hamımızın vəzifə borcumuzdur.